Qardaşım, nə sözüm var deyirsən kameraya? Kameram, presam, biz sarmışıq qadanım. Sən dərdin hara lazımdır, geçsin, çatsın. Ancaq kişi kimi də sözümüzü danışmış. Hamı düşəndən sonra ikimiz də mənlə tək düşəcək. Mənlə tək söhbətim edir. Söhbət yox, düşəcək aşağıda da. Yaxşı, bura. Mən dedim ki, qoy danışsın hamısını. Yaxşı, nə dərdin var, danış onu da bura. Salam qardaş. Adınızı, soyadınızı deyin qadın. Əzimov Zahur Siyavuşov qardaş. Zahur, probleminiz nədir? Ondan başlayın. Qardaş, problemim odur ki, birinci, mən 2009-cu ildə Cambridge MMC şirkətini təsis eləmişəm. Cambridge şirkətində direktor olmuşam. Və 2012-ci ildə ərizə yazıb müraciət eləmişəm Vergilər Nazirliyinin audit şöbəsinə. Özüm öz ərizəmdir. Xahiş edirəm, mənə vergi yoxlaması açılsın. Və səyyar vergi yoxlaması. Səyyar vergi yoxlaması açılması barədə müraciət eləmişəm. Gəliblər, yoxlamanı aparıblar. Yoxlama nəticəsində çıxardıblar 1 milyon 600 min vergi borcum olur. O 1 milyon 600 min əvəzinə 25 min iki dəfəyə 25 min yazıblar ki, dövlətə ödə, dövlətə ödə. 1 milyon 200 min də bizə ver. 400 mini də qalsın sənə. 370 mini də qalsın sənə. Vermişəm. Yoxlama aktımı da veriblər. 3 aydan sonra həmin yoxlamaqların gəlib verdiyi orqan ləğv eləyib. Və tezdən mənə yoxlama açıb. Yoxlama nəticəsində də hamısı var. İstintaqda hamısı var. Və yoxlama nəticəsində 1 milyon 600 min manat tezdən vergi həmin o birinci vergi çıxardılıb ortalığa. Getmişəm yanlarına, demişəm qardaş, qaytarın pulumu verin, aparım ödəyim. Deyiblər ki, verəcəyim. Düğün verəcəyim, sabah verəcəyim, bürsüyüm verəcəyim, sonra pulu verməyib. İş gedib istintaqa. Getmişəm istintaq orqanına. İstintaq işi açılanda qaydıblar ki, darıxma. Pulundan bir qismi xəşlənibdir. Biz də yuxarılara vermişik, nazirə vermişik, nə bilim, vergilər nazirliyinə zadına vermişik. Pulun qalan qismini qaytaracaq. Lüsavər Nəbiyev, baş audit idarəsinin rəisi, şəxsən öz altının maşının, S-Class Mercedes-im, Qəbələ rayonundakı evindən iki dənə traktorun, bir dənə Qruzovoy Mercedes-in, bir dənə Sprinter avtobusun, bir dənə Vito avtobusun verib. Bunları satmışam 150 min manat cəmi pul eləyib. 50 min manat da pul gətirib veriblər. O vaxtı da onun qızı Nəri Milli Təhlükəsizlik Nazirliyində işləyirdi, MT-ndə işləyirdi, Bəhruz Şirəliyev. Əmsi oğlu da Qasım Şirəliyev. O da o işin içində olur. O da o işin içində olur. Qardaş, getmişəm, 4 il iş almışam. Vergilər Nazirliyindən həmin cinayətə görə mənə 4 il iş veriblər, icbari. Dövlətin pulunu ödəyəndən sonra. Mən pulumu qaytarmadılar, vermədilər. Üstümə razbor şikayətdilər, restorana çağırdılar, lotu-motu yığdılar, razbor elədilər. Bax, çox başımı oynar açdılar. Təzdəndən bax, o Şirəliyev, Qasım, mənə apardı, öz qohumu var idi, Amil. Caladı ona. Sonra o Vergilər Nazirliyinin aktı verəndə şöbə müdürü vardı orada, Zahur Əliyev, digər şöbələrin müdürü. Hansı ki, aktın ikisində o verifdi mənə. O da Qasımın, həmin o Qasımın, bayisi qızı nəridir. Təzdən də məni gətdilər, zaladılar, o birisi bayisi uşaqlarını. Ki, bundan işdə pul qazanasın, nə bilim, nə qarasın, bankrotdan çıxasın, ubutqadan çıxasın, neyini yəsin. Gətdim. 450 min manat əlimdən pul verdim. 900 min manatlıq mal vururuz. Bir dəfə məni şirinlik dedilər, gətdilər, mənə 560 minlik nisiyə mal verdilər. İkinci dəfə 900 min manatlıq mal vurmaq adı ilə 450 min manat əlimdən pul verdim. Pulu götdü, qaçdı, çıxdı, getdi. Üçüncü günə kimi də gəlmir Türkiyədə. O yüzdən də gətdilər məni, verdilər o Bəhruzun əli ilə Milli Təhlükəsizlik Nazirliyinin Binəqədi şöbəsinə. 100 korobka siqaret həmin amildən almışdım. 100 korobka siqaretlə məni tutdular. Getdim siqaretimin dalayacaq, dedilər ki, siqaretin içindəki narkotikdir. Dedim, qardaş, nə narkotik, nə silah? Dedilər, yox, heç narkotikdir, silahdır. Binəqədi rayon şöbəsində nə idi onun adı? Rafiq. Oranın rəisi. 120 min manatda pul verdim. Çıxdım. Qardaş, 5 kilo narkotiklə tutmuşdum məni. Hani o narkotik? 5 kilo narkotiklə tutulan oğlanı niyə buraxdım? Bax, maraqlıdır ki, 5 kilo narkotiklə tutulmuşdumsa,
Niye bıraktın beni? Demeli bu Respublikadan Milli Tehlikesizliği Nazirliği 5 kilo, 10 kilo, 100 kilo narkotikler kimi tutsa puluyla da 5 kilo narkotikin kıymeti 120 bin manatıydı.